Kürdəmirdə ağır qətl hadisələri törədilib. Publika Az reporta istinadən xəbər verir ki, hadisə rayonun Şıxımlı kəndində qeydə alınıb. Bugün saat 12 radələrində Kürdəmir rayonunun Şıxımlı kənd sakini 1981-ci il təvəllüdlü İlham İsaoğlu Aliyev yaşadığı evdə anası 1949-cu il təvəllüdlü Nəsibə Sultan qızı Aliyevaya və həmkəndlisi 1970-ci il təvəllüdlü Vüqar Davudoğlu Məmmədova, daha sonra isə kənd ərazisində digər bir həmkəndlisi 1980-ci il təvəllüdlü Famil Oktayoğlu Şükürova kəsici deşici alətlə xəsarətlər yetirib. Bu barədə Publika Aza Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan məlumat verilib. Qeyd edilib ki, hadisə nəticəsində Aliyeva və Şükürov ölüb, Məmmədov isə müxtəlif dərəcəli xəsarətlər alıb. Hadisəni törədən şübhəli şəxs polis əməkdaşları tərəfindən saxlanılıb, araşdırmalar aparılır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.